Ha, okey. Deməli belə eləyək. Birinci bu təmizləyiş işlərini həyata keçirək. Deməli nəyəcəyik? Funksiyaların və şərt operatorlarının, həmçində dövr operatorlarının birləşmiş halda bu gün tapşırıqlar eləyərik. Bunun üçün birinci məsələn belə eləyək. Düşünün ki, ekrandan ədəd daxil eləyirik. Tam ədəd daxil edilir. Bu ədədi, sorry, ədədi tərsinə formada ekrana yazdırmaq lazım. Elə bilin ki, ekrana məsələn daxil olundu belə bir ədəd. Biz çıxması üçün ekrana, daha doğrusu yazdırılma şəklini bu şəkildə yazdırmaq istəyirik. Deməli 6, 5, 4, həmçinin məsələn daxil olunur 1, 2, 3, 4, 5, 6. Biz çıxışa verməliyik ki, 6, 5, 4, 3, 2, 3 formada. Sorry. Üst üste düşdü bunlar. Biz verməliyik bu formada. Okey. Belə bir cəhət tapşırıq eləyək. Deməli bizə burada nə lazım olacaq? Bu ədədi ekrandan daxil etməmiz üçün lazım olacaq tam ədəd. Çünki tam ədədi hər hansı bir dəyişən götürəcəyik. Və alınan nəticəni de ekranı yazdırmamız üçün ikinci bir dəyişən lazımdır. Çünki bunun özünü de belə deyim de ters formada düzməyimiz üçün de lazım olacaq. Həmin ədəd lazımdır. Bunun üçün belə eləyərik. Daha yaxşı olar while operatorunu istifadə eləyərik. Birinci belə eləyək. Sadə halda yazaq. Sonra funksiyaya daşıyarıq bu əməliyyatın özünü. Sonra birinci halda belə eləyək. Başdan başlayaq. Deməli bizə nə lazımdır? Daxil eləyəcəyimiz n ədədi və m də olar onun həmin tərsinə çevirdiyimiz bir ədəd. İndi adəti üzrə konsol write yazırıq. Ekrandan bu ədədimizi daxil etməmiz üçün yazırıq n bərabərdir. Formada burada yazırıq m-miz int tipindən olduğuna görə bunu parse edirik. Konsol readline. Okey. Yəni bu ədədimiz daxil. İndi bizdə məsələ nədir? Məsələ odur ki, biz necə eləyək ki, artıq başlayaq belə deyim. Burada qeyd elədiyimiz nəticələri ekrana yazdırmamız. Okey. Burada baxın, bu forma budur. Normalda bizim elə bir ekrandan tutaq ki, fərz edək n ədədini daxil elədik. İndi bunu tərsinə necə çevirə bilərik? Ters dediyimiz əslində belə deyim də, dedik ki, Reverse. rəqəmlərini yerini tamına tərsinə düzmək lazımdır. Normalda bu string tipindən olsa əslində problem deyil. Niyə görə? Çünki stringlərdə məsələn stringimiz olsa ona indeksinə müraciət eləyə bilirik. Məsələn bura yazarıq 0. Yəni bu formada indeksinə müraciət eləyə bilirik. Amma tam ədədlərdə elə bir rahatçılığımız yoxdur. Onda bizim əlimizdə nə var? Ədədlərin bölünməsindən istifadə edib qalıqlı və tam bölməklə istifadə edib o ədədi tapıb çıxarda bilərik. Onun üçün məsələn, baxın, tutaq ki, burada biz n-i faizlə biz bölsək, məsələn, 10-a, burada bizə nəyi verəcək? 6-nı. Sonra bizə, məsələn, tapmaq lazımdır 5-i, 4-ü, 3-ü, 2-ni, 1-i. Burada elə bil step-step gedib belə-belə tapmamız lazımdır. Okey, onun üçün gəlin belə eləyək. Necə eləyəcəyik indi? Hələlik operator yazmıram. İndi bax bizə nə lazımdır məsələn? Ən sonuncu da dedik ki, n-i faizlə 10-a bölsək nəyə alacağıq? Axırdakı 6-nı. Tamam. Bizdə Niyə də o ki? Anlamadım elə onu. bil Niyə 10 faiz bölündü 6 alır? onun 10-a bölünməsindən alınan qalıqda neçə olacaq səncə bunun? İ'nin ne olduğunu hardan bilir program ve ona 10 faizin Yo, bize 6 olduğunu başa eni düşür. ekrandan daxil eləyəcəyik. Mən məsəl üçün dedim ki, gözümüzün qabağında bu olsun. Eni ekrandan daxil Ha. olunacaq və en tam edətdir. Burada N qeyd eləmişim. 60 yazacağız, 10 faizi 6 çıxacağız 90 elə. yazacaq, 70 yazacaq, nə yazacaq? Məsələn də 95 yazsa, 95-in 10'a faizdən qalıqlı bölünməsi, daha doğrusu qalıqlı bölünməsi 5'i vermir mod olaraq. Ha, anladım. Okey. Biz elə bil bölə bölə gəlib, bunları bir-bir götürüb, sonra tərsdən düzməmiz lazımdır. Yəni belə Tamam. necə deyim? Yəni bu string deyil də, yəni ki, indekslərlə tərsinə çevirə və ya reverse metodlarından hazır nəsə istifadə edək. Tam ədəd olduğuna görə
bölmə əməliyyatlarından Hı istifadə eləyərək onu tərsindən düzəcəyik. Onda da bir rəqəm götürməmiz daha yaxşı olur ki, təkli yoğunluq məsələsi itməsin. İndi bunu 10-a Tamam. böləndə bizdə geridə qalır 6. Əla. Deməli, 10-a böldük. İndi bir dənə də bölməmiz var. Ona bu formada bölsək. Gör bu nə verəcək. Bu verəcək bizə artıq bu hissəni. Düzdür. Məsələn, burada gəl belə bir mənimsətmə eləyək. Məsələn, hələlik belə deyim də xəta çıxmasın deyə belə eləyirik. Məsələn, belə düşün. İndi, belə bir dəqiqə belə eləmək. Bax, indi bu iki dənə step-a bax. Burada M nədir? Bir dənə də gözlə bunun faiz etibarını biraz böyüdüm. 120 eləyim. Çox belə. Yox, qarışdırdım burada. Deməli, burada biraz 120 eləyək faizini. Biraz böz. Okey. Burada nə var? Deməli, M-də indi nə qalacaq? N-i böləcəyik ona, qalığını tapacaq. Bu elədir. Nəyi verdi bizə? 6. Əla. İndi N-i bu şəkildə ona bölsək. Bu bizə verəcək 1, 2, 3, 4, 5. Deməli, biz bunu onda N-i bu mənimsətməni eləsək, biz bu situasiyada alırıq artıq 1, 2, 3, 4, 5. Növbəti mərhələdə biz yazsaq ki, N-in faizlə ona bölünməsi, məsələn üçün tutaq ki, onu M-ə bərabər eləsək, biz nə alacağıq? 5-i. Sonra bunun altından bir dənə də belə bir əməliyyat yazsaq ki, M bərabərdir N-in ona bölünməsi. Artıq biz burada nə alacağıq? Çünki ən son bölmədən sonra bu hissəni almışdıq axı. İndi də ona böləndə 1, 2, 3, 4. Bu Növbəti hesaplama başa təkrardan düşmedim keçsək. ama ne bileyim. Hesaplamayı Deyən anlamadım. Niye göre 1, 2, 3, 4, 5 bizim. alır? Niye 5 alır? Bax, elə bil bizim məsələmiz nədir? Ekrandan ədəd daxil eləyirik. Fərz eləyirik ki, ekrandan bunu daxil eləmiş. Düzdür. Bizim məqsədimiz nədir? Ekrana, sorry, gəl belə 6 dənə. Buradan başlayaq. Ekrandan fərz eləyirik. İndi hələ ki, belə deyim. Nəyinsə, tutaq ki, həllini yazmaq istəyəndə, birinci, hər hansısa bir test üstündən getmək lazımdır. Məsələn, fərz eləyirik ki, buna, daha doğrusu fərziyyəmiz əslində doğrudur da, bu tam ədəddir. 27, 9, 200, 500 min, nə bilim, belə bir ədədlərin hər birini ala bilər. Birinci sadə halda yazırıq ki, bunu tərsini necə düzə bilərik? Üstündən belə bir əməliyyat aparırıq ki, biz burada nə sala bilər? Sonra artıq görək ki, bizim yazdığımız elə bil bu kod məntiqi, kod ardıcıllığı ümumilikdə bütün situasiyalar üçün işləyir, yoxsa işləmir? Bu elə bil nəyə gedir? Normalda məsələn, bir sizə tapşırıq verirlər. Onun birinci alqoritmini qurmaq lazımdır. Alqoritm qurmaq üçün də birinci belə deyim, bizim beynimizdə bunun həlli yoxdur axı. Həllin yaratmağımız üçün alqoritmi daha doğrusu qurmaq üçün. Birinci qaralama halda yazırıq ki, bunu necə əməliyyat eləyə bilərik? Qaralama halda yazmaq üçün hər hansısa bir nümunə götürürük. Hər hansı dediyim bunlara uyğun bir şey olmalıdır. Məsələn, bura yazıb int tipindən mən götürüb tam bulyan və yaxud digər tiplər üzərində mən niyə əməliyyat görüm ki? İnt tipinin ala biləcəyi bir dənə dəqiq qiymət götürürəm. Daha doğrusu sadə hal üçün alqoritm qururam. Sonra da demişdi alqoritm ümumi olmalıdır. Yəni alqoritmimiz təkcə bunun üçün işləməməlidir də. Normalda ekran belə bir ədəd də daxil eləyə bilər və yaxud bunu daxil edir, bunu da tərsinə çevirir və yaxud digər ədəd daxil eləyə bilər. Ha. Bir dəqiqə, mən Sadə indi haldan çatdı. başlayırıq. İndi biz ora Aha. biz indi ora siz mi məsələn doğru 12345 yazmışsınız da. 12350 yazıb 5 qalığını alırıq. Birinci bay ekrandan bak bu daxil olundu. İndi bizə lazımdır ki bak bunu parçalayaq. Bak bu hissəni görürsün. Bütün ədəddə olan rəqəmlərin hər birini parçalayıb ayrı halda ayrı əldə eləsək. Onda biz tərs düzmə məntiqini tətbiq eləyə biləcəyik. Bunun üçün əlimizdə belə deyim də çox usul yoxdur. Məntiqlə baxırıq ki biz bak bunu hissələrə necə parçalaya bilərik. Ya əvvəldən parçalaya bilərik ya da axırdan. Düzdür. Amma bir dənə bu arada fərq var. Biz bilmirik ki, bu neçə rəqəmli olacaq. Çünki nəyə görə? Ola bilər 23 olsun. Düzdür. Əgər 23-dürsə, mən bunun birinci ikini necə tapacağım? Və ya ikini necə tapacağım? İkini tapmam üçün 23-ü məsələn bölərəm. Tutaq ki, sorry, bu bölmə yox, bu bölmə. İkini tapıram da düzdür mü? Bu bölmə mənə ikini verir. Düzdür. Aha. Okey. İndi mən Ha, verir. məsələn ekrandan bəlkə belə bir ədəd daxil elədim.
Onda necə eləyəcəm? Onda gərək mən bunu minə böləm. İndi məsələn ekrandan Minə belə bir bölsün uzun 5'e. daxil elədim. Onda da ucu artıq bir də 1, 2, daha doğrusu 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə sıfırlı bir belə deyim də ədəd yerim. Bu bir dəqiqə. 1, 2, 3, 4, 5, Buradan da 6, 7, 4 8, 9, alacağız. 10. Hə, buradan da 4 alacağıq. Amma bax bunlara fikir ver. Bunlar arasında bir ardıcıllıq görə bilirsən mi? Sadəcə bunların ondan ibarət Yok. olmasıdır. Arada əlaqə Aha. rəqəmlərinin sayıdır. Bu bizə biraz elə bir çətinlik verir. Amma bak, istənilən halda bak 12 olsun. Faizlə 10'a bölsək. 4, 5, 6, 7, 8, Verildi. 10. Faizlə yox, faizli bölmənin digər bölməni karıştırma. Faizli bölmə qalığı verir hər İki zaman. verildi. Okey. Bak bu Oy. hər zaman Okey. bak görürsən yazılan ədədin nə olmasından asılı olmayaraq faizlə 10'a bölmə istifadə eləsək sonuncunu ala bilirik. Amma bu situasiyada birincini almamız bizə çətinlik yaradır. Bir dəqiqə. O necə olur? Elə bir 2, ədədi 6. parçalamağı düşün. Ha, Parçalayıb düz. hissələrə bölüb onu. Okey. Ha, indi çatdı. Yo, faizli Çatdı. böləndə ən axırıncı rəqəm verməsi indi çatdı mənə. Yes. Okey. Ay, so, qalığı Ha. verir. İndi bak qalıqlı bölmədən istifadə elədiyi tapdıq axırıncı rəqəm. Okey. İndi bizə növbəti rəqəmi necə tapa bilərik? Ters əməliyyatından, daha doğrusu oxşar əməliyyatından amma faizsiz. Çünki bak bunun ona deməli faizlə qalığı böldüyü 7-ni tapdıq. İndi buradan 4, 5, 6, 7 deyil. Biz bunu bu şəkildə 10'a bölsək, biz de buradan nə verəcək? 4, 5, 6. Düzdür. Normalde bunun bölünməsinə qalıb, tam hissə budur. Qalıq hissə 7'dir. İndi biz de bunu deyirik ki, bölünsün 10'a. Orada nə alırıq? 4, 6, 7. Əgər bu böldüyümüzü təkrardan o ədədin özünə mənimsətsək, onda bizim əlimizdə olduğu 456. Təkrardan bu əməliyyatı tətbiq eləsək, faizlə ona bölsək, Şu biz 6 buradan nə verecek. alacağıq? 6'nı. Ay sağ ol. İndi təkrardan 4, 5, 6'nı yenidən ona 5 bölsək nə alacağıq? 45. İndi bu 45'i təkrardan Sonra özünə da 5. mənimsətsək. Sonra da 5. Okey, Aha. bu çattı. Ha, bak bu Mantık məsələ. anladım. İndi bak burada gör, bak burada nəyi görürsən? Oxşarlığa bak. Sadəcə ondan istifadə elədik. Amma burada 1 milyon da ola bilər, 1000 da ola bilər, 10 da ola bilər, 100 da ola bilər, dəyişir. Yəni çox dəyişkənlik. Amma burada elimizdə stabil istifadə eləyə biləcəyimiz bir bölmə var, ona bölmə. İndi bizdən sadəcə geriyə nə qalır? Bayaq dediyim kimi alqoritmi sadə halda qurduq. Bir iki nümunə üzərində yoxladığı şey bizə əlverişli belə deyim də həll verir. İndi sadəcə qalıb bunun evli kodlaşdırmaq. Okey, bunun üçün bak, bir istifadə edə bilərik. While operatoru. İndi göstərəcəm necə istifadə edəcəyik. Hələlik bu formanı var. Bu formanı başa düşdüyü düzdü mü? Ha, burada bir dənə nüans var. Ha, bura bir dənə fikir ver. Bax, indi burada birinci buradan başlayırıq. M ədədinə veririk, onun tərsini veririk. Düzdür, bax. Burada bunun hansı nümunə idi bu? Ha, 1-5-dən gedirdik. Gəl buradan başlayaq. 1-2-3-4-5-6. Düzdür. İndi faizlə böldükdə 6 oldu. Okey. Əla. 6'nı tapdıq. İndi bizə növbəti nə lazımdı? Bu hissəni bir dənə ayırdıq. İndi bizə lazımdı ki, M-də nə qalıb? 6 düzdür. Bizə 6'dan sonra 5'in gəlməsi lazımdır. Çünki biz axı dedik, 1, 2, 3, 4, 5, 6 yazılışını tərsinə çevirməmiz Altdan sonra lazımdır. 5 gelmek için bölürüyor ona da. Ama bu sefer kalıksız bölürüyor. İndi axı el eləməliyik ki, M-də bütün dəyərlər qalsın. Bu situasiyada hər səfərində mənimsətmə eləsək, M-in əvvəlki dəyəri itəcək və onun üzərinə elə bil N-in sonuncu rəqəmi. Elə bil 1 res 5, bir dəfə, sorry, bir dəfə 6, bir dəfə 5, bir dəfə 4, bir dəfə 3, bir dəfə 2, bir dəfə 1. Belə bir situasiya qalacaq. Amma biz onu istəmirik. İstəyirik ki, bunun hamısı tərs formada qalsın. Onda belə bir şey eləyə bilərik. M əgər M-i burada mənimsətsək sıfır bizə problem yaratmasın. Belə bir şey eləsək. M-i vursaq hər səfərində ona üstünə bunu gəlsək. Görək nə baş verəcək. Burada neyləyəcək birinci? M sıfırdır birinci düzdür. Bu ifadənin heç bir mənası yoxdur. Əla. M oldu burada nə? Sadəcə birdən altdan söhbət edirsə oldu alt. Qəşəng. İndi gələk ikinci. Bir saniyə buranı silirik. Okey, keçirib bu belə yazaq. Addım 1. Addım 1.
İndi ikinci əməliyyatımız. Addım 2. Təkrardan enə, sorry, üzr istəyirəm. Enə yox. M bərabərdir. M-i vursaq ona, üzərinə gəlsək nədir? N-in faizlə, sonra faizlə ona bölünməsi. Hə, indi baxaq görə biz burada nə alacağıq. M-in əvvəlki qiyməti 6-dır, düzdürmü? 6-nı 10-a vuranda nə alacağıq? 60. 60, düzdür. Üstünə nə gələcək? Bu bizə nə verir? N artıq burada 1, 2, 3, 4, 5-dir. Üstünə gələcək 5. 5. Nə 65. verdi bizə? 65. Hə, gördün, bax, son iki dənəni Ha. aldıq. İndi eyni Okay. təkrardan eyni situasiyadan eyni azaltmamız lazımdır. N-ə mənimsədirik. N bölünsün 10. Artıq burada N nə oldu? 1, 1, 2, 2, 3, 3, 4 4. yazarı. Ay, sağ ol. Bak, burada görürsən təkrarlanma var. Eynidir, eynidir və eynidir. Düzdür mü? Əgər Hı-hı. tam ilə eyniliyi varsa, biz o təkrar kod məntiqini dövrə sala bilərik. Hı-hı. Okey, indi gəl belə bir yanaşma edək. Burada hələ ki while şərtini true qoyuram, hələ ki ona dəymirik, o şərtə qayıdacağıq. Bu situasiyanı Hı-hı. sadəcə bax, bu məntiqi köçürdürən while-in içərisində. İndi səncə burada while üçün nə şərt qoysaq bizə verəcək? Yəni daha doğrusu biz belə bil, bax, bu addımlar var ha. False. Nə vaxta qədər davam elətdirə biləcəyik? Necə ne vaxta kimdə var? Yəni bura true qoysaq sonsuzluğa qədər davam eləyəcək də, bu böləcək, buna bilim Yo, vuracaq, ora bu false yəni bu dövr. koymalıyım. Yox, Ora false false qoysa, yazmalı. tamam, false qoysa bu əməliyyat ümumiyyətlə icra olunmayacaq. While n While'ın bərabərdir 1'e. 1'e. hardasa yaxınlaşmışıq. 1-ə bərabər olsa, gəlin indi belə deyək. İndi tutaq ki, bir neçə addım irəliləmişik. Hardasa çatmışıq M-imizin. Gəl belə deyək. 6, 5, 4, 3, 2. Gəl burada çatmışıq. M artıq budur. N-imiz də onda bu situasiyada nədir? Artıq M-imizdə 1. İndi növbəti addımda neçə dedin, üzr istəyirəm? Neçə dedin? İn beraber bir. Hə, məsələn, tutaq ki, desək M bərabərdir 1. Onda biz şey ala bilməyəcəyik. Biri buradan yapışdıra bilməyəcəyik. Gəl gözlə, bircə step qabağa çıxaq. Yəni, mən bayaq yazdım. İndi düşün bu situasiyada. 12-ni almışıq. İndi təkrardan bunu En biz tətbiq beraber de eləmək. sıfır, en beraber de sıfırda olur bu tarzında. Əslində, hə, sıfırdan və yaxud da belə deyim də, birdən kiçik də yazsa belə deyim. Hə, olarsa gəl sıfır yaz. Aha, güzel. Tamam, N bərabərdir sıfır. Okey, N bölüm, sorry. Bərabərdir sıfır. Gəl indi yazacaq, burada da yoxlayacaq. Bu hissəni, deməli, comment, sorry, komentariyaya alaq. Ləsən burada neyse gözləm basır. Okey. Tamam, biz əməliyyatı yerinə yetirdik. Onda hər ehtimala ekrana da biz nəticəmizi yazdırmağımızın kodlarımızı yazaq ki, cavab, nə bileyim, M bərabərdir. Elə M-i də burada yazaq. M. KD-mizi yazaq. Başqa bir şeyimiz qalmaq. Ekrana daxil edəcəyik. Okey. Deməli, bir saniyə onda startup eləyək. Test startup. İndi proqramımızı alan eləyək. Görək biz nə alacaq. Yəni icra olunsun. M-imizi daxil edək. Gəl birinci 1, 2 sadəlik üçün 1, 2, 3 daxil edək. Deyəm, deyək, bir... Aa, bir saniyə, bir saniyə. Bu dövrün davam eləməsi üçün bunun bundan doğru olması lazımdır. Bax, bir dəqiqə bunu gözdən qaçırdıq. Yəni çalışdıraq.
Bax, 1, 2, 12 daxil elədik. N neçədir? N görürsən, bax, bir sənə bunu niyə vermədi? N 12-dir. 12 axı 0-a bərabər deyil. Məsələn, gəl belə bir şey yazaq. Bax, bu nəyi verir? Bu zaten enimiz Bak bərabərdir 0. yaz. Böyük Necə? bərabərdir yaz. Nə fərq var? Böyük O aslında bərabərdir. Nə bərabərini fərq və bunu elə də bir fərq olmaz. Yox, olacaq. Sıfır daxil var? olacaq ora. Tamam, gəl yoxlayaq. Elə olsun, okey. No. Gəl yazaq ora. Bir. Bir, iki, üç. Deməli, bir, iki, üç böyüdü bundan. Əla, tamam. Onda keçirik bura. Deməli, M nədir? Sıfırdır. M oldu artıq, nöqtə 3 oldu. N-imiz nə idi? 1, 2, 3. Artıq blokdan çıxanda N-imiz oldu 12. Əla. Gəldik təkrardan. Deməli, N-imiz nə idi? 3. N isə artıq 12 idi. 12-nin də faizi bölməsi 2. Bu hesabla 32-ni verməlidir bizə. Düzdür. Burada 12 idi. Bir dənə belə əməliyyat yerinə yetirsə elədi 1. Tamam, keçdik bura. İndi nə oldu? M32 idi, düzdür. Daha sonra N-də 321 olmalı oldu. ha, bir dəqiqə. N oldu 1. N de 1'di. Bax, prinsip 321 etibarilə M-ə fikir ver. 3-2-1 aldıq, düzdür. ha, Artıq düzdü. bizə əməliyyatın davam eləməsi lazım deyil. Amma bir dənə bura fikir ver. N nədir? 0'dır. Gördüğün dövr təkrardan devam elədi. N nədir yenə? Gördüğün 0'dır. Bu artıq sonsuzluğa düşəcək. Sıfırın axı ona böləndə sıfır eləyir. Bu da sıfırdan böyük bərabərdirsə, bu hər zaman davam eləyəcək. Yəni sonsuz dövrə keçəcək bu artıq. Ve sonunda neyle Bir dənə sadəcə buradan bərabərsizsə bizə kifayət. Bu nəyi verir? Zaten biz dediyimiz tam ədəd, yox, tam ədəd yox, belə deyim də, biz artıq hesablamaya apardığımızda sıfır bizə lazım deyil. Zaten sıfırı nəyə böldük, vurduq, nə, üstünə, daha doğrusu nəyə vursaq, nəyə bölsək heç bir şey dəyişmir. Yəni sıfırın əvvəldə olmasının bir anlamı da zaten yoxdur. Biz bölə bölə gələndə, bax, bir ədədimiz 1-dən 5-6 idi, düzdür. Bölə bölə gələndə 5-di, sonra 6-dı, 5-di, 4-dü, 3-dü, 2-di, 1-di. Yox. Bunlar oldusa bəs. Artıq bundan sonra keçdi sıfır alanda. Bizə heç bir mənası kəsb eləmir axı sıfırın. Ha, sır. Okey, Ha, düzdür. sıfır ona görə. Ona görə belə deyəndə bizə problem yaradı. Okey, indi bir dənə dövrü sonra təkrardan aparaq. Yazaq bura. 4-5. Məsələn 45. İstəyirsə elə bir point-ə götürək buradan. Ekrandakı nəticəyə baxın. 6-5-400. Başqa bir dənə yoxlama həyata keçirək. Məsələn 7-8-9. 4-5-1-2-3 belə bir yazaq yerinə çıxdı. Deməli 3, 2, 1 çıxmalı. 6, 5, 4, 9, 8, 7. Okeydir. Biz cavabımızı aldıq. İndi belə bir şey eləyək. Bunu keçirdək funksiyanın içinə. Və onu sonra dövr operatorunda tətbiq eləyərik. For da hətta tətbiq eləyərik. Və yaxud faili tətbiq eləyərik ki, bir neçə dəfə bu əməliyyat təkrarlanmasın. İndi bir funksiya belə eləyirik. Bizdə deməli nə daxil olunacaq? İnt tipindən yenə ədədi və nəticə olaraq da int tipindən bir şey qaytarmamız lazımdır. Yəni tam ədədin tərsini qaytarırıqsa problem deyil. Onda deməli funksiyamızın geri qaytarış tipini qeyd edirik int tipində. Tərsinə çevirməli reverse məsələn number. Num 5. Bu olsun bizim int number-imiz məsələn belə qeyd eləyək. Tamamilə baxın eyni məntiqi while hissəsi. Götürüb daşıyırıq metodumuzun içində. Biz demişdik ki, onsuz belə proqramımızın kod məntiqində yazdığımız funksiya yenə bir belə deyim, kod parçasının içində yerləşdirməyimiz üçündür və bizim funksiyamız, daha doğrusu funksiyanı yazmağızda əsas məqsədimiz odur ki, tək kodun təkrarlanan hissəsini aradan qaldıraq.
və bir yerdə yazdığımız məntiqi digər bütün yerlərdə də istifadə eləyək. Bizə artıq burada belə deyim, M lazım deyil. Funksiyamızın elan, daha doğrusu funksiyanın içində yeni qayda ilə dəyişənləri elan eləyə bilərik. Bu formada elan eləyək. Nəticəmizi də buradan götürək, yazaq bura. Okey. Rejimi də qoyduq. Bu funksiyamız hazır. Sorry, bizdə dəqiqə. Biz nəticəni əslində belə deyək. Ekrana yazdıra da bilərik. Belə deyim, bundan geri qaytarmayaq. Geri qaytarmasa bir də void tipi yazacağıq. Burada da yenə console write-line cavab da M olaraq qeyd edəcək. İndi bu yazdığımız hissəyə gəl belə bir şey yazaq. Belə deyək. Bu ekrandan daxil olunsun. Bu hissəni bir dənə götürək. Düşək bura. Keçən səhər yadınızda var. Keçən səhər aslında bir neçə dərs ki, bu formada istifadə edirik. Turu yazanda yoxlama şansımız çoxalır. Biz sadəcə neyləyəcəyik? Reverse number metodunu çağırsaq, metodun da çağırmaq demək demişdik de adıdır və parametri də ona göndərməmiz lazımdır. Okey. Burada da for operatoru sonsuz olaraq özümüz davam etdirmək istəyirik ki, bu situasiyanı bir neçə dəfə yoxlayaq. Hətta bir dənə də alt xətt məsələsini də qeyd eləyək bura. Console write line-dan biraz səliqəli çıxsın yazımız. Və buradan da bir dənə slash n qoyaq. Okey, belə. İndi təkrardan bir dənə bura breakpoint qoyaq və də proqramımızı yenidən icra elətdirək. Deməli, gəldi bu hissiyə. Bir saniyə. Breakpoint edəsən qeyd. Və belə eləyək. Bir saniyə. Funksiyamıza da breakpoint qoyaq. Tamamdır. İndi daxil edirik nəyi? 4, 5, 6, 7, 8, 9. Okey, funksiyamız çağırıldı. Çünki bu sətirdən sonra kodu oxudu və funksiyamızı çağırdı. Funksiyaya ötürdü number'ı. 4, 5, 6, 7. Qalan hissə sənədi eyni qayda ilə. Həmin bizim nəticəmizdir və həmin bizim məntiqimizdir. Yerləşdiririk funksiya içərisində. Bölmə əməliyyatını yerinə yetirir. Nam, yəni ki, 45-dir. Nam oldu neçə? Deməli, 4. 1, 4-ə davam edəndən sonra nam artıq 0-dan böyükdür. Belə gəldik. Burada da cavabımızı aldıq. Funksiyamızda da nəticəmizi görmüş olduq. Funksiyanın icraatı bir res bitdi. Bu səfərə qayıtsaq, bax, 965. İndi belə deyim, breakpointları götürək. Bir neçə dənə nümunəni aparaq. Okeydir. İndi gəl buradan yoxlayaq. Deməli, yazmışdıq 4, 5, 6, 7, 8, 9, 9, 8, 7, 6, 5, 4, öz qaydasındadır. 1, 2 yazaq işləyir. Gəl bir dənə də belə eləyək. 4 yazaq görək, 4 də işləyir. Görək, 102 yazanda işləyir. Bu işləyir, okey. Bir dənə də gəl belə bir şey eləyək. Məsələn, belə bir şey yazsa görək, A1, okey, bu da düz. Sır Bax, məsələn, normaldır da. Görək, bu şey yox, biraz çox daxil edir. Laz daxil edir bizə dəqiqə. Çox böyük daxil edir. Bunu yoxlamaq istəyirəm ki, görək o əməliyyat necə icra olunur. 1, 0, 0, 0, 2, 0, 0, 0, məsələn, belə yazıq. Düzdür, məncə başqa. Bu da okey. Bu situasiya sonrasında işləmiş oldu. Başqa nə yoxlaya bilərik? Sıfır gəl belə bir şey yoxlayaq. Görək, xəta verməyəcək. 57. Yox, 75 düz verir. Okeydir. Sonra. Sıfırın özünü yoxlasaq dəsini verəcək. Yenə sıfır. Başqa məncə Bu yerdə bir işlir de. başqa bir situasiya yoxdur. Bir dənə də məsələn bax belə bir trik eləyə bilərik. Bax məsələn bayaq bir şey demişdi. Bura məsələn tur yazsa heç bir problem yoxdur. Biz gələ bilərik burada bir if operatorundan istifadə eləyə bilərik ki M əgər buradan böyüksə buradan çıxsın. Yəni bu formada da yazılış yazsa bütün operatorlarımızı istifadə eləmiş olduq. Şərt operatorumuz var, dövr operatorumuz var və funksiyamız var. Bir dənə gəl son hal bunu da test eləyək. Okey, daxil eləyə 1, 2, 3, elə məsələn 5.
Deməli, bir pointi buraxaq. Görək nam neçədir? Nam 23-dür. Bu da 5-dir. 1, 2... Aa, bir dəqiqə. Yox, burada bir yanlışlıq var. Burada yanlış qoymuşuq. Bir dənə gözlə bax. Özünü də görəcəksin. 455. Bura fikir verin. 45 zaten hər zaman sıfırdan böyükdür. Bu şərt ödəndi çıxır. Bizə bunun tərsi lazımdır. Elə bil bu dövrdən nə vaxt çıxmalıdır? Nam ədədi nə vaxt çıxması lazımdır? Nam ədədi birdən kiçik olanda. Bunu belirleyelim. Bu formada yazabiliriz. Bu eğer birden kiçiksə şartımız sonlansın. Elə bil buradaki blokla buradaki şart bloku biraz ters məntiq var. Bu ne demektir? Deyir ki, bu buradaki şart doğru olduğu kadar dövrümüz ağır olsun. Buradaki ne deyir? Deyir bu şartımız doğru, daha doğrusu doğru olsa bu icra olsun. Biz burada brick koymuşuq. Burada ise elə bil dövr devam eləməsi için şart koymuşuq. Elə Doğru bil olsa çünkü burada brick koyduğumuz ha. sönmesi için koymuşuz ona Nice, göre. sönməsi üçün qoymuş. Yes. Nice. Orada ise devam edelim. Ona göre bizim şartımızın bir bazı tersini yazmamız lazım idi. Anladım. Okey. Tekrardan bunu yoxlayaq. 1, 2, 4. 4, 3, 1'dir. 45 yazsa belədir. Ne bileyim 65, 56'dır. Bu da düzdür. 0, 0, 0 da yazsak o da düzdür. İnternet niye M beraber sıfır yazmışı yukarıda? Hansında? Yukarıda Ha, inter burada ember. bak burada bir dənə bak bizim əməliyyatımız var. Buradakı birinci başlayanda onu nəyəsə vurub sıfır almamız lazımdır. Daha doğrusu sorry, onu emə vurmamız lazımdır. Amma ilk başdakı iterasiyada əməliyyatda bunun nəticəni sıfır eləməmiz lazımdır. Çünki ilk başda by default olaraq bunun dəyəri belə deyim də fərqli dəyər verə bilər. Bəzən intin minimalını verir də, o bizə sərf eləmir. Bizə lazım ki, bunu sıfırdan başladaq. Bu şərt doğru olsun. Ondan sonraki əməliyyatlarda zaten emin dəyəri olacaq. Yəni ona vurma orada bizdə heç bir problem yaratmayacaq. İminli bu şərtimiz də ödənir sıfır üçün. İndi ola İşte bilər ki, bizim bəzən ene ne görürsün oldu? başlanğıc Enin görürsün. yanına mı belen? Enin yanına mı Ne? yazdı? Hansı deyin? Ha, buradakı, bak bu dəyişən var ha. Yadındasa demişdi. Buradakı dəyişənlə buradakı dəyişənin ya fərqlidir. Ürəyimiz istəyir. Bak buradakı bir çağırırıq ha. Əli göndərək, vəli göndərək, nə bilim, en göndərək, nambur göndərək. Ürəyimiz istəyən bir dəyişəni göndərə bilər. Yəni bununla bu heç bir arada əlaqəsi yoxdur. Sadəcə əlaqə olan nədir? Bizə buna deyirik ki, bak eni bura ötür. Bu bilirsən nə demək? Enin dəyərin ekranından 1, 2, 3, Onu 4 demək daxil elədi. istəmirəm. B-axları Necə? Aha. bizim while'da olan En bloktakı idi de hamısı M'den düzdü. M var idi. Aysa. Mən iminliyinə görə dəyişdim ki, dedim burada en yazsam, sonra gələcəkdə birdən şey fikrində qalar ki, mən burada nə dəyişən adı yazmışamsa, hər zaman da bununla eyni yazmalıyam. Yəni elə bir arada əlaqə yoxdur. Ona görə iminliyi dəyişdirdim ki, burada yazdığımdan burada istifadə edənin fərqli dəyişənlərdir və fərqli dəyişən adlarından istifadə edə bilərəm. Yəni sərbəstlik burada. Mən burada hər zaman en burada da en yazsam birdən sənin beləndə şuur altı otura bilər ki, a bu hər zaman bu qayda ilə yazasan və plus hardasa bir məsələn də kod məntiq görürsən, dəftərdə görürsən, tutar ki da imtahanda qarşıva çıxar. Sən də avtomatik deyirsən ki, a burada belə bir şey var, səhvdir falan. Yəni belə düşünməyəsən deyə yazmış. Yəni bunlar fərqli. Nə ürəyimiz istəyir yaza bilər. Təbii ki, şey çərçivəsi daxilində dəyişən elan olunmasında necə istifadə edirsə adı o qayda ilə. Belə. İndi yəqin ki sonlanacaq. Onda mən birazdan yeni linki göndərirəm. Tamam. Deyəsəm. Onda çıxma özümə bir Ha, kofe okey. cadım gəlir. Tamam. Okay.